Şuşa əsrlərin arxasından gələcəyə çatan xudafərin çağırışıdır. Zülmətə qərq olan Təbriz qalasının işığıdır. Ağrı dağdan göndərilən salamın əks sədası ilə alagözdə dalğalanacaq bayraqdır. Bütün sərhədləri öz torpaqları ilə Azərbaycanın özünə qaydaşıdır Şuşa. Vətənə, bayrağa sevdalı millətin bütünlüyü, barışa çağırışıdır. Azərbaycanın bütün cəhana haqq, ədalət, hüquq dərsidir Şuşa. Xəbər verdiyimiz kimi Azərbaycan prezidenti Ali Başkomandan İlham Əliyev Şuşa şəhərinin işğaldan azad edildiyini elan etdi. 28 il bu şad xəbəri gözləyən vətəndaşlar küçələrə çıxdılar. Onlar əllərində Azərbaycan bayrağı, böyük ruh hüfüzəliyi və coşqu ilə azadlıq xəbərini qeyd ediblər. Gözün aydın olsun Azərbaycan.